Türkiyənin zirəli döyüş maşınları artıq 30-dan çox ölkənin, xüsusilə də NATO və BMT güclərinin arsenalına daxil edilib. Silahlı qüvvələrimizin də arsenalında olan Kobra tipli zirəli döyüş maşını mina partlayışlarına daha davamlı olmaqla yüksək hərəkət imkanlarına malikdir. Türkiyənin təkmilləşdirilmiş Kobra 2 zirəli döyüş maşınının sürücü və komandir də daxil olmaqla 9 heyət nəfəri var. Kobra 2 yüksək hərəkət və daşıma qabiliyyəti ilə də diqqət çəkir. Bu zirəli döyüş maşınının üzərinə iri çaplı silah sistemləri, istənilən döyüş modulu, tank əleyhinə idarə olunan raketlər yerləşdirilə bilər. Onun üçox adlandırılan tam yeni və mükəmməl silah sistemi məsafədən idarə olunur. Nişancağın termal və vizual kamerası, lazer məsafə ölçən cihazı var. 12.7 mm, 7.62 mm çaplı pulemyotlarla, 40 mm-lik qumbaratanla və ya tank əleyhinə raketlərlə silahlana bilən Kobra elektron vizual baxışlı nişancağa malikdir. 4x4 formullu dizel mühərrikli çəkisi 12 ton olan Kobra 1 metr dərinliyində xəndəyi rahat dəf edə bilir. Onun 6 silindirlik güclü dizel mühərriki, 6 pilləli avtomatik sürət ötürmə qutusu var. Yüksək sürətə malik olan zirəhli maşın kesilməz yerlərdə rahatlıqla hərəkət edir. Təkərlərini avtomatik olaraq doldurub boşaltma sistemi olan Kobra istənilən su hövzəsini də rahat edib keçirilir. Arma zirəhli döyüş maşını yüksək hərəkət, müdafiə və döyüş qabiliyyətinə görə öz oxşarlarının çoxunu geridə qoyur. Mina partlayışına qarşı davamlı gövdəsi və qorumalı oturacaqları olan arma partlayan təkərlərini şişirərək hərəkəti davam etdirə bilir. Ballistik və mina qorumalı döyüş maşını yüksək atəş gücünə malikdir. Zirəhli maşının Türkiyə istehsalı olan mızraq tipli güllə sistemi kabinədəki döyüş postundan idarə olunan dəqiq və böyük döyüş gücünə malik silah sistemidir. Təyinatı üzrə fərqli silah və güllə sistemləri ilə təchiz oluna bilən armanın tutumu, sürücü və komandir də daxil olmaqla 12 nəfərdir. 3 metr dərinliyində xəndəyi, 1 metr hündürlüyündə maneəni dəf edə bilir. Tutumuna görə tam bir manqanı daşıya bilən, döyüş meydanına atdığı bu manqaya yüksək atəş dəstəyi verə bilən arma çox təyinatlı olmaqla kəşfiyyat, tibbi yardım və başqa təyinatlar üzrə də istifadə oluna bilər. Türkiyənin ilk milli tankı Altay ilk dəfə 2011-ci ildə İstanbulda keçirilən İDF Müdafiə Sənayesi sərgisində nümayiş olunub. O vaxt mənim də iştirak etdiyim həmin sərgidə Altayın texniki taktiki xüsusiyyətləri tam açıqlanmadı. Altay tankı Türkiyə Qurtuluş Savaşında 5-ci ordu komandanı olan Fəxrəddin Altayın şərəfinə belə adlandırılır. Fəxrəddin Altay'a isə bu soyadı Mustafa Kemal Atatürk özü verib. Altay'ı hazırlayan otokar şirkəti ilk Türk tankının döyüş imkanları ilə maraqlananlara onun müxtəlif reliefli ərazilərdə və hava şəraitində sınaqları zamanı lentə alınan indi bizim də göstərdiyimiz bu qısa filmi təqdim ediblər. Altayın texniki taktik xüsusiyyətlərini sərgiləyən bu çəkilişlərdə onun hərəkət, manevr imkanları aydın görülür. Bugün dünyanın tank armadasında hər birinin öz yeri olan tanklardan ən məşhurları Leopard və Abrams'la belə rəqabətə girən Altay tankının texniki taktik xüsusiyyətləri bunlardır. Altayın döyüş kütləsi 65 ton, heyəti 4 nəfərdir. Tank komandiri, nişançı, sürücü və doldurucu. Türkiyənin raketsan şirkətinin hazırladığı yüksək müdafiə, partlayış və mərmiyə davamlı zirəhə malikdir. Altayın Türkiyə makina və kimya sənayesinə istehsal etdiyi 120 mm-lik 55 kalibrli topunun 57 mərmi ehtiyatı var. 1500 at gücünə malik dizel mühərriki olan Altay şosse yolda saatda 70 km sürətlə hərəkət edir. Ölkəmizdə keçirilən ADEX silah sərgisində Türkiyəli mütəxəssislərdən aldığım məlumata görə 2014-cü ilin sonuna qədər Türkiyənin Tumosan şirkəti tərəfindən Altayın özünə məxsus 1800 at gücünə malik mükəmməl mühərriki də hazırlanıb. Altay tankının bütün sürüş və atış testləri tamamlanaraq xüsusi nümunələri əsaslı sınav üçün Türkiyə Silahlı Qüvvələrinin ixtiyarına verilib. Seriyalı istehsalı bu ilin sonuna planlaşdırılan bir Altay tankı 6 milyon dollara başa gəlir. Amerikanın dünyaca məşhur Abrams tankının dəyərinin 9 milyon dollar olmasını xatırlasaq, Altayın o qədər də baha başa gəlmədiyi bəlli olar. Altay 2, Altay 3, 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 Altay 3,
Türkiye'nin ilk tırtıllı piyadaların döyüş maşını Tulpar'dı. Türk mühendislerinin hazırladığı, bütün kəşf ve mülkiyet hakları ile tamamen Türkiye'ye ait piyadaların döyüş maşınıdır. Tanklara destek için nezarete tutulan bu döyüş maşınını hazırlamakla mütəxəssislərin məqsədi Türkiye Silahlı Qüvvələrinin xaricdən asıllığını tam aradan kaldırmaqdır. Adını Manas Dastanındakı döyüşçüləri qoruyan əfsanəvi qanadlı atdan alan Tulpar müasir ölçülərə uyğun bu cür maşınlara aid bütün yüksək döyüş imkanlarına, üstün hərəkət qabiliyyətinə sahibdir. Müharibə meydanında ən sərt iqlim, ağır ərazi şərtlərində döyüşmək qabiliyyəti verilən Tulpar tamam fərqli, yeni mina partlayışı və raket atışlarına belə davamlı zirəhə malikdir. Ballistik və mina qorumalı döyüş maşını yüksək atəş gücünə də sahibdir. Stubuna görə tam bir manqanı daşıya bilən və döyüş meydanına atdığı manqaya yüksək atəş dəstəyi verə bilən Tulpar çox təyinatlı olmaqla kəşfiyyat, tibbi yardım və başqa təyinatlar üzrə də istifadə oluna bilir.